Deməli Rauf bəy, bura gəlməyimizin, ümumiyyətlə bu kilsə haqqında mən sizə məlumat vermişdim daha öncə. Bura gəlməyin əsas məqsədi nədir? Mən bura artıq üçüncü dəfədir gəlirəm. Evet. Əsas məni maraqlandıran və göz önündə olan ermənilərin saxtakarlığının bariz nümunəsini biz bu kilsə üzərində görürük. Deməli bu Yeni Zot kəndi Göygöl rayonunda. Bir zamanlar bura 19-cu əsrin sonlarında köçürülmüş ermənilər yaşayıb İranın Xoy vilayətində. Və onlar 1-ci Qarabağ müharibəsinin dövrünə kimi burada yaşayıblar. Sonra məlum səbəblərdən buradan köçüblər. Məsələ burada nədir? Onlar bura gələndə çox güman ki, bu kilsə artıq mövcud olub orta əsrlərdir. Memari elementləri Səlcuqlu abidələrində görürük. Yəni ola bilsin çox güman ki, elə oradan da qaynaqlanıbdır. İndi əsas məqam nədir? Deməli ermənilər bura köçəndə bu kilsəni istifadə etmək üçün içəridən gəc vurublar. Gəc töküldükcə biz görürük ki, onun altından ornamentlər çıxır divara, yəni təsvir edilmiş ornamentlər. İndi sual yaranır. Bu təbii ki, bu ornamentlər hamısı dini xarakter daşıyır. İstər bu xaçlar olsun və yaxud da başqa ornamentlər. Sual yaranır ki, bunun üzəri niyə ermənilər tərəfindən gəclə örtülüb də? Aşikardır ki, bunlar gələndə bu kilsə bunlar üçün yad bir kilsə olubdu. Yad bir təriqətin kilsəsi olub və bunlar onu bilərəkdən ediblər ki, yəni bunlara xas olmayan mədəniyyətin üzərindən gəc çəksinlər. Çox güman ki, onlar üçün məlum olubdu. Yəni bu kilsə kimə aiddir? Ona görə də bu saxtakarlığa yol veriblər. Sonradan isə sonrakı dövrlərdə bu ornamentlərdir, bu xaç, bu stilistika bugünkü günü ermənilər tərəfindən onlar bizə erməni mədəniyyəti kimi təqdim olundu. Yəni belə deyək, bu falsifikasiya prosesi belədir ki, yəni istər istəməz dağlıq ərazilərdə araşdırmalar aparıldıqca üzə çıxır. Və indi bugünkü günü biz şərti deyək Alban mədəniyyəti, indi bəziləri məni bəlkə də buna görə qınayar, amma şərti deyək. Bunu dəqiq biz deyə bilmərik, bu Alban məbədi olubdu və yaxud ona görə ki, Alban tarixi tam bugünkü günü tam olaraq araşdırılmıyor. Ona görə də yəni azından bura köçənlər biliblər ki, bu kimə məxsusdur və bunu saxtalaşdırmaq üçün üzərindən bu gəci vurublar. Kim bilir indi o gəcilər töküldükdən onun altında nə kimi ornamentlər var. Məsələ də ondadır ki, bu kilsə üzərində ciddi tədqiqatlar aparılmalıdır. Ciddi tədqiqatlar aparılmalıdır sənətşünaslar tərəfindən, etnoqraflar tərəfindən, memarlar tərəfindən. Mən inanıram ki, hətta əminəm ki, yəni tədqiqatlar aparılsa çox bir sirlərin üstü açılacaq. Göründüyü kimi, yəni bu kilsədə restavrasiya işləri həyata keçirilibdir. Bu xaç daşdır. Bu xaç daşı deməli xaçın konturlarını, xaçın izlərini biz bu xüsusi məhlulun üzərində görürük. Bu da deməkdir ki, bunun xaç tərəfini bu divara vurublar. Xaç olan tərəfini. Amma boş olan tərəfini açıqda qoyublar. Bu da onu göstərir ki, yenə də burada bir falsifikasiya ilə biz üzləşirik ki, yəni sual yaranır ki, sən bu xaçı niyə gizlədirsən? Nəyə görə gizlədirsən? Yəni məsəl üçün müsəlman bir dini binasıdır, məsciddir və yaxud da tutaq ki, türbədir, onun üzərində dini simvolika, İslama aid, İslam memarlığına aid elementlərdir, dini simvolikadır. Hansı müsəlman məsəl üçün gəlib onun üzərindən gəc çəkər və yaxud da onu gizlətməyə çalışar? Ola bilər elə bir şey, lakin təriqatına zid bir axındırsa da və o onu saxtalaşdırmaq istəyirsə də o hərəkət eləyər. Bu xaç sənin üçün müqəddəsdirsə də sən onun niyə üstünü bağlayasan və yaxud da bu xaç daşını bu divara niyə sən üzü məhlul tərəfə basıb arxa boş tərəfini yəni divar kimi istifadə edəsən. Bir də bu kilsənin bir xüsusiyyətlərindən biri də odur ki, bu kilsə artıq ortancı əsrlərdə restavrasiya olunubdur və bunun yerində daha qədim kilsə olubdur. Bu da qədim xaç daşdır. Çox güman ki, xaç təsvirləridir. Böyük bir xaçdır və ətrafında kiçik xaçlar təsvir olunubdur. Bu da kilsənin elementlərindən biri olubdur. O sonradan, yəni bərpa zamanı divar daşı kimi istifadə olunub.